Orucov Eller. Hoş geldin. Gelin bir gürültü alışlar. Bizim dünya çempionumuzu, idmançımız, profesyonel kickboksçu, uşu sandayçı, biraz danışansı şehirlerde yarışda olmuşsan, Azerbaycan bayrağını harda kaldırmışsan. Salamlayıram hamını. İşləyir, arası olmuş işləyir. Salamlayıram hamını. Yarışlarda çox şəhərlərdə, yəni ölkələrdə olmuşam. İtaliyada, Barcelonada, Peşində. Neçə qat dünya çempionu? 3 qat dünya çempionu. Avropa? Avropa çempionatında uğraşmaq nəsib olmayıb, inşallah nəsib olur. Ama 3 qat dünya çempionu ve Azerbaycan'ın bayrağını ucaldan, Azerbaycan himnində bütün dünyanın xalqlarını ayaqda saxlayan bizim dostumuzu Gül alqışlar bir daha gelsin. Müəllimlərin kimdir? Biraz ondan danış. Hazırda Peşəkar Səmdə İdman Klubunun bazasında məşqlərimi davam etdirirəm. Müəllimim Babək Hüseynovdur. Salamlayırıq onu burada. Təşəkkür edirəm. Yəni verilişə də məşqdən çıxıb gəlmişəm. Yəni bizim qarşıda may ayında İtaliyanın Milan şəhərində dünya çempionatımız var. Yəni yarışlara hazırlaşırıq yəni. Axırıncı sonuncu yarış orada olur. Yəni növbəti yarış orada olacaq. İnşallah may ayının 15'inde orada olacaq yarış. Nə uğrunda olacaq yarış orada? Dünya çempionatıdır. İnşallah. Yəni dünya çempionatı inşallah. Ondan əvvəl yarışımız olub, ağır yarış olub Barcelonada. Yəni çox böyük və ağır yarış idi. Mən o yarışda yəni getməyim üçün, yəni mənim üstümdə belə böyük əziyyət olan Avropa və dünya çempionu Aslan Onurlarına təşəkkür edirəm. Yəni o yarışa getməyimdə qələbəmdə demək olar ki, böyük pay sahiblərindən biri olub. Və həmçinin də şəxsi məşqçim Hüseyn Babəkə. Çox gözəl. Təşəkkür edirik. Eller